Salam dəyərli dostlar. Charles Darwinin məşhur təkamül nəzəriyyəsi haqqında məlumatlısınız. Nəzəriyyənin əsas məqsədi bioloji növlərin inkişafını, bir növdən digərinə keçidini əsaslandırmaqdır. Eləcə də insanı. Hesab edirəm ki, biz bu nəzəriyyəni insan şüurunun təkamülünə də tətbiq edə bilərik. Çünki insan şüuru da zamanla dəyişir, yenilənir, müxtəlif mahiyyət və məna kəsb edir. Və insanın məqsədi, amalları o şuurun səviyyəsinə, inkişaf səviyyəsinə uyğun surətdə də təbii ki, təkamülə uğrayır. Bunlar obyektiv proseslərdir. Bir zamanlar Homo sapiens vardı. 350 min il falan bundan əvvəl. Müdrik insan yəni. Homo sapiensin əsas məqsədi mövcud olmaq idi, var olmaq mücadiləsi içərisində idi. Araşdırsaq, baxsaq görərik ki, Homo sapiens şuuru öz təkamülünün son mərhələlərində şuurunu, devizini dəyişdirdi, amalını və məqsədlərini də dəyişdirdi. Var olmaqdan fərqlənmək devizinə keçid aldı. Başqalarından fərqlənmək. Müxtəlif üsul və vasitələrlə. Həm bəzən əsasən kəmiyyət baxımından, bəzən də daha çox hallarda keyfiyyət baxımından. Və bundan sonra yeni insan şuuru və daha fərqli başqa insan növləri meydana çıxdı. Təbii ki, şuurun inkişafı ilə əlaqədar, təkamülü ilə əlaqədar olaraq. Bunlardan biri Homo religiosus idi. Nədir Homo religiosus? Dini insan. Ətrafda baş verən əsrarəngiz hadisə və prosesləri, xüsusilə də fövqəladə hadisələri izah etməkdə çətinlik çəkən insan, onları fövqəl güclərlə, xüsusilə də tanrılarla, daha sonra tək tanrılı dinlərdə bilirsiniz ki, tək tanrılarla bağlamağa çalışdı. Onlardan mədət umdu, onlardan yardım gözlədi, onlarla əhd peyman bağladı, əqd bağladı. Və bu insanın, dini insanın əsas devizi itaət etmək idi. Dini insan şuurunun təkamülünün növbəti daha irəliləyən mərhələlərində görürük ki, deviz dəyişdi mahiyyət etibarilə. Tanrıya ibadət getdikcə daha çox başqa dəyərlərə itaətlə əvəzləndi və hətta insana itaətlə əvəzləndi. Buna paralel surətdə meydana çıxan başqa bir insan növü Homo politikusdur, yəni siyasi insan. Siyasi insanın əsas məqsədi fəth etməkdir. Qlobal mənada bu, dünyanı fəth etməkdir. İmperiyalar yaratmaqdır. İlk dövrlərdə ağıllı, müdrik, məqsədə müvafiq görünsə də, sonraki mərhələlərdə fəthlərin anlamsızlaşması idrak olundu, qavranıldı. Bunu öz dövrünün bir çox mütəfəkkirləri də açıq şəkildə ədəbi bədii dildə ifadə ediblər. Füzulinin məşhur o qəzəlində də deyildiyi kimi padşahı mülk, dinarı, dirham, rişvət verib fəthi kişvər qılmağa eylər mühəyya ləşkəri. Fəthlərin anlamsızlaşması təbii ki, fəthlərin sona gəlməsi, başa çatması anlamını vermir. Amma biz hesab edə bilərik, bunu əminliklə söyləyə bilərik ki, insan şüuru, Homo politikus şuuru ilk mərhələlərdə
o imperiyaların belə gəl deyən vaxtlarında olduğu kimi çox da tərəfdar qazanmadı sonraki mərhələlərdə. Çünki hər kəs, xüsusilə də yazının, ədəbiyyatın, xalq ədəbiyyatı daxil olmaqla, elm və texnologiyanın inkişafı ilə insanlar fəthlərin anlamsızlığını getdikcə dərk etdilər, daha yaxşı dərk etdilər. Və 18-19-cu əsrlərdən etibarən yeni bir insan şuuru və yeni bir insan növü meydana gəlir. İnsan bilirsiniz, bütün başqa canlılardan şuurla fərqlənir. Şuur dəyişdisə, yeni şuur meydana gəlirsə, deməli yeni bir insan növü meydana çıxır. Və bu, sənaye inqilabları ilə start götürən, meydana gələn, dəyişən, formalaşan yeni şuur, təkamülə uğrayan yeni şuur Homo economicus şuurudur. Bu insanın əsas məqsədi artıq əsas devizi qazanmaqdır, fayda əldə etməkdir. Hazırda da biz bu şuurla yaşayırıq, inkişaf edirik və bu təkamül prosesi hələ davam edir. Homo economicus üçün var olmaq pula bağlıdır, kapitala bağlıdır, maddiyyata bağlıdır. Homo economicus üçün ibadət də böyük bu və digər formada, açıq yaxud qapalı, dərk edərək və yaxud şuuraltı şəkildə pula bağlıdır. Faydalıdırsa ibadət olunacaq. Homo economicus üçün fəthlər də ideoloji baxımdan heç bir məna kəsb eləmir. Əgər fəthlər fayda gətirəcəksə, o zaman fəth etmək olar. Lakin dərindən təhlil etsək, görərik ki, artıq biz Homo economicus şuurunun son mərhələlərindəyik. Bu təkamül prosesi davamlı olduğu üçün artıq Homo economicus özünün son dövrlərini yaşamaqdadır. Bunun ən bariz əlaməti ondan bağlıdır ki, biz bugün kapitalın son dərəcədə dəyərsizləşməsi fenomeninin şahidiyik. Əvvəlki əsrlə müqayisədə və eləcə də son, məsələn, öncəki bir neçə dekadla müqayisədə son bir neçə il ərzində kapital getdikcə çox sürətlə dəyərsizləşir. İndi mən iqtisadçı deyiləm və bu barədə dərinə getməyəcəm və çox, deyək, sizi yormaq da istəmirəm. Hər halda kapitalın dəyərsizləşməsi və dünya iqtisadi sisteminin, qlobal iqtisadi sisteminin risklərlə dolu olması bunun sübutudur. Bugünkü milyardların real dəyəri öncəki əsrlərdəki minlərin, bəlkə də yüzlərin real dəyərinə bərabərdir. Eyni zamanda bugün milyardlarla kapitalın bir anın içində itirilməsi riski həddindən artıq yüksəkdir. Bundan başqa, bugünkü dönəmdə kapitalın arxasında real maddi dəyərlər dayanmır. İnformasiya dayanır, məsələn. Və yaxud, deyək, reallıqda maddi təminatı olan nəsnələr, mülklər filan dayanmır bir çox hallarda. Və kapitalın dəyərsizləşməsi və bu prosesin də getdikcə daha da sürətlənməsi bizə əsas verir onu, deyək ki,
biz Homo economicus şuurunun təkamülünün başa çatmaqda olduğunu söyləyək. Yeni bir insan meydana gəlir artıq. Homo artificialis. Bu barədə növbəti video materiallarda çalışacağım ki, fikirlərimi sizinlə bölüşüm. Homo artificialis, süni insan deməkdir. Söhbət robotlardan, süni intellektdən getmir. Biz artıq özümüz süniləşməyə başlayırıq. Bundan sonra fikirlərimi dediyim kimi növbəti videolarda paylaşacağım. Bəyənsəniz like atmağı, paylaşmağı və abunə olmağı unutmayın. Təşəkkürlər. Sağlıqla qalın.